Ukraynanın milli qəhrəmanı, Aili Radanın deputatı Nadirja Safçenka 2014-cü ildə Erməni silahlı qüvələrinin girov götürdüyü Dilqəm Əskərov və Şahpas Quliyevin beynəlxalq səviyyədə hüquqlarının tanınması ilə bağlı kampaniya qoşuldu. Bu barədə hüquq müdafiəçisi Əhməd Şahidov CBC-yə məlumat verir. Onun sözlərinə görə, xanım Safçenka özü əsirlikdə olduğundan Dilqəm Əskərovun və Şahpas Quliyevi anladığını və onları dəstəkləyəcəyini bildirib bu kampaniyada Nadezhda Savchenkanın iştiraki və onun həm Ukrayna ali radiosunda, Ukrayna mətbuatında, daha hə belə Avropa institutlarında Dilgam Askarovun və Şapanskolyevin azadlığa çıxması ilə bağlı hər hansı bir çağırışı bu işə töhfə verəcək. Artıq bilirsiniz bu xəbər ölkə mətbuatında dərc edildikdən sonra Ermənistan ictimaiyyətində də bir isterikaya səbəb oldu. Onlar Nadirja Safkin qanun bu kampaniyaya töhfə verə biləcəyindən çox narahatdılar. Hal-hazırda Nadirja Safkin qayla bu istiqamətdə intensiv yazışmalarımız görə biləcəyimiz işlər barədə detalların müzakirəsi davam etdirilir və yaxın vaxslarda düşünürəm ki, xanım Sarkinqa bu məsələ ilə bağlı geniş mətbuatda və beynəlxalq vurumlarda, yəni konfranslarda iştiraki gözlənir.